Bu sözü məndən çox eşidəcəksiniz. Biz türk dili dedikdə 10-cu əsrdən sonra türk dilinə öyrək baxılan və 10 əsrdə yazılmayan bir dildən danışırıq. Bunun günahkarı kimsələr deyil, bunun günahkarı elə özümüzünkülərdir. Osmanlısıdır, Səfəviləridir, Səlcuqlarıdır. Amma 10-cu əsrdən 19-cu əsrə qədər biz türk dilində yazmamışıq. Yazanları dəyərləndirməmişik. Və dolayısıyla biz 10 əsrdə dialektimizdə qalan, danışıq ağızlarında qalan sözlərimizi farsça, ərəbçə yazmışıq. Və indi biz o yazılan sözlərin hansının farsa, hansının ərəbə aid olduğunu, aid olmadığını göstərmək üçün tərsindən araşdırmalar aparmağa məcbur oluruq. Yəni, dolayısıyla bunu daim diqqətdə saxlamaq lazımdır.